Hanım sizsiniz. Hə. Sizinlə bağlı bu sosial şəbəkələrdə qeyri-etik formada videolarınız yayılıb. Nə görə? Telefonunuz söndü. Birincisi mən onun haqqında polisə məlumat vermişəm. Onlar araşdırıblar. Əlimdə də polisin yazısı. Videoda şəxsisiniz ha? Xeyr, mən deyim, onlar dostu şəkillərindən quraşdırma bir şeydir. Əgər siz deyilsinizsə, siz kütləyə başa salın ki, mən deyiləm, həm də onu yəni başa salmaq lazımdır. Cəmaət narazıdır. Bu gün də özə siz bana bu kapıdan çıkacağız, siz mənim hücum çəkməyəsiniz. Nə rahat olmayın. Nə rahat olmayın qardaş. O həmin qarşı tərəfi şikayət verdiyiniz sənəddə də o. Bəli, bəli. Yəni o videoda sizsiniz. Yəni mənim o videodakı sizsiniz, elə deyil. Videodakı şəkillər mənim şəkillərimdir. Mən bunu demirəm. Bu mənim şəkil verə video. Videoya mənim. Videoya baxmısınız siz? Videoya. Heç mən baxmadım o videoya. Yo video mənə icazə verin, mən bunu bir dənə oxuyum. Hələ bunlar bizim ehtiyacımız yox. 11.05.2023-cü il tarixində Əminənin ona Facebook sosial şəbəkəsindən Bolqarstan nə vaxt gələcəyini soruşduğunu, Əminədən istirahət pulunu soruşan vaxt Əminə ona 1200 manat yol xərci və 1500 manat xərci pul lazım olduğunu dediyini, bundan sonra Bolqarstana getmək fikrindən daşındığını, həmin vaxt Əminənin ona Bolqarstana gəlməyəcək halda ona məxsus foto şəkillərini sosial şəbəkədə paylaşacağını dediyini, bundan sonra onun foto şəkillərini Əminənin sosial şəbəkədə paylaşdığını və bundan əsəbləşərək 102 qaynar xəttinə müraciət etdiyini, eyni zamanda Ucaran polis şöbəsinə ərizə müraciət etdiyini, Əminənin ona foto şəkillərini paylaşacaq hədəsi ilə ondan pul tələb etdiyini, Əminəyə pul göndərmədiyindən əsəbləşərək 102 qaynaq xəttinə məlumat verdiyini bildirmişdir. Aparlar ən salamadır. Bura Seyidlər kəndidir. Xahiş edirəm özünüz xoşdur. Əzizi yazın. Mən qardaş gedəcəm burdan. Bax burada bu. Gedəcəm yox. Bilirsiniz qardaş, gedəcəm. Mən nə deyirəm gedəcəm. Bax burada bu. 2 gündə bura yoldaşım. Qardaş mən yenə nə işləyəndə bir dəqiqə. Biz sizə nə tərəf ailəmizi, uşaqlarımızı inşallah razı olmayın. Mən burada cəmaatın ailə uşağını danıba çək bunu da çəkirsən həqiqətən. Mən ailə uşağını düşünməsəm, cəmaatın qızını düşünməsəm, mən bir ay bir burada yay ayında işləm, bir dəqiqə zəhmət olmasa qulaq alsa, bir ay mən bir yay ayında burada işləmişəm, cəmaatın qızı oğlan eyni ayaq ona getməsin deyən arxada ayaq o tikmişəm, öz cibimdən 500 manatdan çox pul xərcləmişəm. Bu problem ya məktəbdə olmayıb. Mən o darvazdan içəridə vəzifə adamıyam. Vəzifə məsuliyyət daşıyıram. Məsuliyyət daşıdığınız üçün hərəkət etməli deyildiniz. Mən qıraqda şəxsi həyatım. Qıraqda şəxsi həyatım. Müəllim, əgər sizin buradan səhər çoxla zəng edib bizim də ağamız səsləri qulaq asın ki, deyirsiniz ki, şəxsi həyatımdır. Sən şəxsi həyatındırsa, qardaş söhbətdəki sosial şəbəkədə işləyən yayılıb. Şəxsi həyatı elə yayılmır. Kimsə ki, gəlsən bura anamız, bacımız eşitsən, ailəmiz məktəbə gəlir. Allah əksəlin, mənim də anam, bacım var, mənim də ailə uşağım var. 5000 ailə uşağına mən heç qalıb, mən pis gözdən baxmamışım, mən də baxmaram da. Mən ərizə yazıram. Nə ərizən təqdim edin də zəhmət? Yazıb tutarmamışam, yazıb apayıb, verəcəm ərizəm. Mən sizə söyləyəm, gələn sentyabrını siz məni burada görməyəsiniz, amma mən tutmaramsa, buradan getmərəmsə sentyabrını, sən onda onu YouTube-da da paylaşarsan, hadisəsən paylaşarsan. Amma ona kimi burada hamımız bir kişi. Heç də bir şey açıb atmağa mənası yoxdur. Mən onsa gəlibsə də ərizəmi yazıram. Çıxıb gedəcəm. Belə də ki, indi də paylaşmaq lazım ki, bu məktəb olmasın, başqa məktəbdə gedib təhsil edəcəm. Onlar da bizim balalarımızdır, onlar da bizim anamız, bacımızdır. Başqa məktəbdə. Bu mənim deyirəm ki, sən vətəndaşdan burada istəmirsən, mən haqlısan. Ay, heç indi istəmirəm mən sizin dəstəyinizi. Niyə ki? Şəxsi həyatın yoxdur. Sizdə təbii Amma müəllim yox. Sizdən Müəllim elə şey olur, müəllim alıb əlinə şapkaşı qoyur. Orada mən xanım qızı oldu, dedim qızı. Ha, kimə nəsə demişəm, indi kimə? Elə bir şey varsa, burada heç tələbənin oxutmana ya onu məktəbdə iştirak eləməklə müəllimin, mən də buradayam. Cəmaat nə tərəf, mən nə elə. Ona görə nə tərəf, cəmaat heç, laf hə də desə mən yox deyərəm o şeyə ki, əgər elə bir şey varsa. Ona görə ki, mən bugün Aqsaqqal kimi bu kətdə rəhbərəmsə, mən o şeyə qətiyyəm. Üzr istəyirəm, özür təqdim edin bir dənə. Alpaq bələdiyyəsinin sədri Maarif İsmayılov.